Değerli izleyiciler, bir daha sizler Bərdə Maşın Bazarından salamlayıram. Videomuzun ikinci hissəsi. Salam, salam. Qardaş, Allah xeyir versin. Çox sağ ol, nə var qardaş. Sənin izləyicilərinə də, özünə də salamlayıram. İzləyicilərdənsiniz, siz də izləyirsiniz. Bəli. Çox sağ ol ki, çəkirsən, göstərirsən, məlumatlandırırsan əhalini. Biz də bir Ford Connect-i satırıq. 1.8 turbo, 8 yerlikdir şoförlə birgə. 2006-nın maşını. Bəli, 2006-dır. Dizeldir. Nə vaxtdan sizinkidir? 1 il olar. Aformutdum, etibarlanmadım. Bəli, öz adımız. Öz adınız olan maşın. Bəli. Texniki baxışı, sığortası var mı? Hər şey qaydasındadır. Geniş maşındır. 3 nəfər arxada oturur, 3 nəfər ortada, 2 nəfər də qabaqda. Qabaq sidenyaların qızdırıcısı, Android monitor, arxa görüntü kamerası, hidravlik rol, mexanikadır. B kateqoriyası ilə sürmək olur. B, C, balaca maşın sürənlər bunda sürür. Problem yoxdur. Universal qeyd olunur bu sənəddə. Maşın alandan sonra xərcləriniz oldu? Bəli, hardasa 2000-ə yaxın xarcımız çıxıb buna. Nəyi var, hamısını təzələmişik. Android monitor, orijinal təkərlər, xadavoy, nə bilim, motorxanası, kondisioner, hər şeyi təzələmişik. 517.000 göstərir. Hə, orijinal göstəricidir. Mühərrik bilmirsiniz? Mühərrik 1.8 turbo. Benzin mühərrikdir, yoxsa dizel mühərrikdir? Necədir mühərrikin vəziyyəti? Çox əladır. Yəqin ki, yığılmış olar, hə? Yəqin ki, yığılar məndən əvvəl hal-hazırda əla vəziyyətdədir. Yağ azaltmadır, səsdir? Xeyr. Yoxdur heç nə? Yox, heç nə yox. Motoru yaxşı. Karobkası? Otur sür vəziyyətdədir. Salam, qaymaq kimi maşındır. Rahatçılığı da əladır. Karobka mexanikadır? Mexanikadır. Atmağı, səsi? Yox, heç nə yoxdur. Ön çəkirmi bunlarda? Bəli, ön çəkir. Öndə, peredokda vəziyyət necə? Hər şey yığılıbdır, təptəzədir. Altında nə var, hamısı yığılıb. Qranatların səsi, küyü? Heç bir səs yoxdur. Olmaz. Təkərlər də yaxşı da? Təkərlər bir həftə taxılıb. Sadə diskləndir, kalpakdır. Bəli, kalpak. Altında vəziyyət necədir? Polunda? Çürüyü, pası? Sürük yoxdur, biraz əzil şeylər var. O danqırat zədələnib, hə? Hə, danqırat yerlərində. 2006-nın maşınıdır. Qaş. Yaxşı, yaxşı. Səni də çəkirəm. Maşınımızın detallarından. Zavodskoydur. Kraskası da zavodskoydur. Dəyişilən heç bir detal yox. Qapı, krel, kaput, hamısı özününki. Kosmetik işi necə? Heç nə yox. Yox, kraska vurulub deyirsiniz? Yox, heç nə. Kraska vurulmayıb. Bu ferə-bəkə vurulubdursa onu bilmirəm. O belə detallar hamısı zavodskoydur. Şüşələr yaxşıdır. Qırğı çat yoxdur ki şüşələrində. Yoxdur deyəsən ha? Patpresdə bir dənə balaca sart var. Hə, sərdişin tərəfdədir. Buradan görünür. Yan aynalar əllə qalxır da yəqin ki. Şitin üstü təmiz. Oturacaqlar da yaxşıdır, hə? Bəli. Kondisioner işləyirmi? Kondisioner işləyir. Əsas maşınımızın deməli əsas hissələrini biz soruşduq. Əlavə də kim nə sual olarsa sizinlə əlaqə saxlaya bilər. Bəli. 051 545 88 55. Hansı rayondasınız? Ağcabədi rayon. Allah xeyir versin. Çox sağ ol əziz qardaş. Siz də sağ olun. Qardaş, xoş gördük sizi Bərdə Maşın Bazarında. Xoş gördük. 09 maşınınızı satırsınız. Bəli, satıram. Buyurun, məlumat verin. Bilək necə maşındır maşınımız? Valla maşın ili 90'dır. Öz adıma maşındır. Yəni qlobal problem olan maşın deyil. Yəni Nə vaxtdan öz adınızadır? 2 ildir mənim öz adımadır. Texniki pasport sizin öz adınızadır. Bəli, texpasport öz adımadır. Yəni gündəlik sürüləndə maşındır. Texniki baxışı, sığortası. Bəli, hər şey qaydasındadır. Cəriməsi sənədlər qaydasında. Bəli, cəriməsi zadı heç bir şey yoxdur. Qiymətdəki 3300 deyirəm. Real alıcı olsa inşallah ki yollaşarıq da. 90 deyir. Yəni çoxdur, ay maşallah maşınımızın. 90 deyirəm. 3300. Qardaş, buna xərciniz nə oldu? Nə düzəltdirdiniz? Vallahi buna bir elə incitməyib mənim. Bir startel xarab olub, təzə startel, bistroxod təzə startel almışam. Fedo çaşka dəyişmişəm, yaxşısını salmışam. Belə motorun özünə baxdırmadınız mı? Yox. Motor problem olmuyor. Karobkada problem eləməyib. Yağ azaltması var motorda? Yox. Yəni normal qəşəng yağ töksən azaltmır. Səsi də yaxşıdır? Səsi də hər şey yaxşıdır. Karobkada atmaz keyfiyyətsiz yağ töksən o buxarlanma olur, şey olur, itki olur onda. Amma belə motorda yağ azaltma yoxdur. Karobkada atma yoxdur ki? Yoxdur. 5 karobkadır, 0.15 karobkası ilə. Öndə vəziyyət necədir Peredokda? Yaxşıdır, qranatlarda zadda heç bir səs problemi yoxdur. Ekran? Ekranda normaldır. İş olmuş olar da yəqin ki. Yəqin ki olar. Mən heç alanda ona baxmamışam. Ekranda heç baxmamışam. Təkərləri təzə daha deyəsən. Ha, qabaqlar təzə salmışam, arxalar biraz zəifdir.
Biraz deyəndə yəni zəif daxil. Altı necədir? Polo. 6 yaxşıdır, normal. Çürüyüb pası çıxıb, yoxsa iş olmuyor? Yox, o qədər yox. Maşınımızın dəyişilənlərini də deyin də. Qapı, krel, kapot. Valla məndə heç nə dəyişilməyib bunu. Vəbki alanda soruşmadınız harası dəyişir? Yox. Amma dəyişilmiş olar da yəqin ki. Dəyişilmiş olar. İndi 90-cı ilin maşınıdır, yəqin ki dəyişilmiş olar. Kosmetik işləri var maşınımızın. Yüngül bari işləri var, bəli. Kraskalansa daha qəşəng olar. Hə, bəli. Ön alın şüşəsində çıtlaq var bir dənə. Digərləri Xırda salamatdır para mı? işləri var. Yəni belə çox xərc tələb edən işləri yoxdur. Əllə qalxır yəqin yan aynalar. Bəli. Şitin 15 şiti. Yəni salon 15-ə yığılıb. Hə, yığılıbdır. Bəli. Şitin üstündə də 3 dənə, 4 dənə çatı var. Oturacaqlarda da süzülmələr, yeyilmələr var. Var. Yenə dəl gəzdirmək lazımdır da İndi maşını. qiymətə uyğun maşındır da indi. Qiymətindəki 3300-ə deyirsiniz. 3300-ə deyirəm, real alıcı olsa yönləşəcəm inşallah. 8-ə verək bunu. Təklif eləyirik ha biz. Bizimki təklifdir. Verdim, getdi. 2-8-ə maşın Allah xeyir versin. Əlaqə nömrəsini də qoy zəng eləsinlər. Əlaqə nömrəsindəki 077 508 0907. Hansı rayon? Qax rayonu. Buradan da Qaxaza, Katalya, Balakana hamısına salam göndərən bölgələrə. Aleyküm salam. Oradan da izləyənlərimiz çoxdur. Çox sağ olun, uğurlar qardaşım bir daha. Çox sağ olun, təşəkkür Sağ olun, edirəm. sağ olun. Qardaş Allah xeyir versin. Çox sağ ol qardaş, çox sağ ol. Maşınımız Mercedes C-Class. Bəli. Buyurun, məlumat verin. Bilək necə maşındır maşınımız? İli 1997-ci ildir. 1.8 benzindir, avtomat karovkadır, elektrondur. Lazer açardır. Qiyməti 7500 manat. Nə vaxtdan sizinkidir bu maşın? 8 aydır. Aformutmu, etibarnamədirmi? Etibarnamədir. Vaxtına var. Var. Texniki baxışı, sığortası. O hamısı 1 illikdir, hamısı təzə keçir. Alandan sonraki xərcləriniz nə olubdu maşınınıza? Hələ ki xərci yoxdur, yəni sürürəm. Yəni cansız o vəziyyətdədir. Bəli. Hə, maşınımızın mühərrikdə deyirsiniz 1.8. Bəli, 1.8 benzindir. Yağ azaltması, səsi? Yox. Karovkada geyişməsi yoxdur, səs azaltması yoxdur. Motorda yağ yeməsi yoxdur. Diferdə səs yoxdur. Yoxdur. Altı necədir? Polo. Yəni çürük pası yoxdur. Maşınımızın peredoku öndə. Səsi küyü yoxdur. Təkərlər yaxşıdır. Normaldır. Təkərlər də normal. Qapı, krel, kapot. Dəyişilən nə var? Dəyişilən yoxdur, amma belə yəni kraskalanıb da maşın. 97-ci ilin maşınıdır. Hazırda kosmetik iş yoxdur ki. Kosmetika işi hazırda yoxdur. Şüşələr necədir? Qırığı çatı yoxdur şüşələrin? Yox, qırığı yoxdur. Luk da var hətta. Bəli. Açılır, işləyir luku. Motor işləyir, nəsə elə bir trosundandır, nəyindəndir. Hə, onlarda turist problemi olur. İşti yaxşı. Yan aynalar düymə ilə? Bəli. Dördü də? Bəli. Oturacaqlar parça salondur, eləmi? Bəli. Cırığı söküyü yoxdur ki? Yoxdur. Konser işləyir, yaxşı işləyir konser. Yox, kondisioner də işləmir. Amma Yəni vardır qiymət konser. nəzərinə alınacaqdır, hə. Konser var, yaxşı işləmir. Bəli. Düzəltdirmək olar yoxsa dəyişmək lazımdır? Olar da, yəqin ki, olar. Belə də maşınımız normal maşındır. Qiymətində nə qədər? 7500 manat. Son fikri 7-də yoxsa 7-dən aşağı düşmək olacaq? Razılaşarıq. Hətta 7-dən aşağı düşmək olacaq Bəli. deyirsiniz. Hansı rayondasınız? Təlməmətdə. Telefon nömrəsini deyin. 070 666 1333. Allah xeyir versin. Çox sağ ol. Siz də son qardaş. Əmoğlu Allah xeyir versin. Sağ ol. Maşınımız Kia. Kia Rio 2009. Hə, buyurun məlumat verin. 2009. Bəli. Buyurun məlumat verin. Bilək necə maşındır. 2009 özüm üçün düzələn yığılan maşındır. Dolu maşındır. Nə deyim? Biraz uca səslən. Səni eşidə bilmirəm. Deyirəm ili 2009 özüm üçün düzələn maşındır. Nə vaxtdan sizinkidir bu maşın? 8 aydır məndə. Aformutdurmu, etibarnamədirmi? Etibarnamədir. Vaxtına Alana var. bir illik etibarnamə verəcəm. Siz də bir illik verəsiniz. Aha. Onda tanış adamdadır maşın. Aha. Ha, nə gözəl. Texniki baxışı, sığortası. Apreldə olubdur. Alandan sonra xərcləriniz nə olub? Nə düzəltdirmisiniz? Buna amortizatora qoymuşam, nə bilim monitor qoyulubdur, uslitel qoyulub, kolonkalar qoyulub. Yəni özüm üçün baxmışam da ayaq altı işıqlar var. Özüm üçün eləmişəm. Ha, nə gözəl. Cavan stili yığdırmısan ey laf. Yəni də uşaq əsgərdən gələn uşaqdır, özü üçün düzəltdirib də. Hə, Allah canını sağ eləsin. Sağ ol. Motoru yığdırmadın, motoru. Motor yığdırmamışam, motor yığdırmağa ehtiyac yoxdur. Neçədir motorun kubu? 1.5 Benzindir də? dizel. Dizel Turbo mühərrikdə.
Yağ azaltması, səsi, Heç bir şey yox. motoru yaxşı. Hər bir şey yaxşı. Korobkası nədir bunun? 500 koruz korobkadır. Mexanikadır. Mexanikadır, ha. Atması, səsi, Heç bir şey yoxdur, heç bir şey. qranatların vəziyyəti. Əla dəyişmişəm bunları. Qranat da dəyişir. Təzə qoymuşam, bəli. Ümumilikdə Peradokda vəziyyət necədir? Əla. Səsi küyü yoxdur Heç ki. bir şey yox. Təkərlər Təkərlərdə normaldır, burada hə? bir 70-80% var. Təzədir Hə, yəni. hələ Hələ ki gedə, hələ yaxşıdır. 1 il yarım sürmə olan. altında vəziyyət nətərdir? Əla, heç bir yerində çürüyü, çarığı, heç bir şey yoxdur qardaş. Qapı, krel, kapot, Hər bir şey yaxşıdır göz qabağında. dəyişiləni varmı deyirəm? Yoxdur. Bez detal. Kraska vurulmuş olar. Yox, Zavod kraskası. bəli. Kosmetik işi yoxdur ki. Yox. Göz qabağında. Şüşələrdə vəziyyət necədir? Əla. Qırıq şart çat yox, yoxdur ki? Yoxdur, heç birində. İşti də yaxşı. Bəli. Yan aynalar düymədimi əldə? Hamısı knopka ilə. Dördü də düymə ilə. Bəli. Oturacaqlar parça salon. Oturacaqlar parça salon, yan güzgülərin içəridən idarə olunması, spiralı, hər şey işləyir. Güzgülərin Oturacaqlar da üzərində spiralı yaxşı. işləyir. Monitor qoydurub qardaşımız. Usul tel qoydurub, səs sistemi yığdırıb. Eləmi? Bəli, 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 bəli. Hə, maşınımızın qiyməti neçə? Kondisioner demədik ha, kondisioner İşləyir, yaxşı işləyir, işləyir. kondisioner də işləyir. Hər bir şey işlək vəziyyətləri. Hər Hə. bir şey. Qiymətin deyək. Qiymət 10 yarım deyirəm. 10500-ə deyirsiniz. Bəli, alan olsa razılaşma olar. Nə qədər endirim eləyək? Alan adam özü deyər də nə qədər lazımdır. Bax, pulu nə Bax elə qədər var. alanlardan əvəzindən mən deyirəm də 9800 sayırıq. Nə deyirsən? Zəng Olar. eləyək. Olar, zəng eləmə olar. Təklif daha bu. Hə. Kiməsə məcbur eləyə bilmərik biz. Eyvallah. Təklif eləyə bilərik ancaq. Olar, mən satmağa gəlmişəm də yəni. Nömrəni də qoy zəng eləsinlərdən. 070 504 98 88 Hansı rayondasınız? Balakən. Uğurlar arzu edirəm Sağ ol, qardaşım. yaşa. Siz də sağ olun. Çox sağ ol. Qardaş Allah xeyir versin. Çox sağ ol əzizim, var ol. 015 maşını satırsınız. Bəli, bəli. Buyurun, məlumat verin. Bilək necə İli maşın? 2004-dür. Öz adımızadır. Detallar hamısı özünündür. Maşın Nə vaxtdan sizin adınızdadır maşın? 5 ildən artıq özümüzdədir maşın. Ay maşallah. Karovka, motor ideal, qranatlar təzə. Yəqin ki yaxşıymış siz alan vaxt. Heç Bəli, baxmamısınız bəli, bəli. maşına. Hə, yox, baxmamışıq. Elə kəndə sahəyə zada sürülmüş maşındır. İndi də düzəltmək yerinə satıb daha yaxşısını alırıq. Bəli, hə? bəli. Allah xeyir versin. Maşınımızın mühərrikini nə vaxt yığdırmısınız? Harsa bir 3 ay olar, təzə yığılır. Mühərriki təzə Hə, yığdırmısınız. təzə yığılır. Necədir indi? Super. Yağ azaltması dayandı. Bəli, bəli. Səsi də Gözəl. yaxşıdır. Hər şey idealdır. Korobkası necədir? Karovkası da əladır. Atma səsi yoxdur Yox, ki. yox, yox. Öndə vəziyyət necədir? Qranatlarda. Qranat təzə dəyişmişəm. Maşında vuru-vudar olmayıb. Səs küyü yoxdur ki, əsas Yox, yoxdur. yox, yox. Ekran. Ekran öz ekranıdır. Yüngülvari qırağında iş gedir. Təkərlər necədir? Təkərlər normaldır. Normal Hə, təkər. normaldır. Altında. Altında Kolunda çürüyü, pası, zədəsi. Bir dənə danqırat yerində solda bir balaca çürük var, balaca. Qalan 5 hissələri santim, yaxşıdır. qalan hamısı zavod poludur. Maşınımızın qapısı, kreli, kapotu, Hamısı özünündür. Dəyişilən detal yoxdur maşında. zavoddan Bəli, gələnləri bəli, deyir. zavod detalı. Kraska vurulub amma. Hə, bir dəfə kraskalanıb. Hazırda da indi kosmetik Ehtiyacdır, işləri var. hə, Paslanan ehtiyacdır. yerlər görürəm. Bəli, bəli. Şüşələr görək nətərdir. Şüşələr Podyomnikdir. Hə, yanlar, qalxır. yan ön aynalar düymə iləndir. Ön alın şüşəsində çox cüzi bir çırtdağı var. Hə, o Başqa yerində yoxdur. yoxdur, yox. Şitin üstü bozarıbdır, amma qırıq Hə, çatı yoxdur. bozarıb, bəli, bəli. Oturacaqları yaxşı, yox, oturacaqlarda da çuxollanmalıdır. Hə, elə bilirəm. qabağın çıxollanmalıdır. Belə də normal maşın. Qiymətin deyirsən, Qiyməti də ki 4200-ə deyirəm. 4-2-yə Hə, deyirsən. amma razılaşmaq yolu olar. Bu qiymətə heç demək olar ki, belə maşın Bəli, tapmaq bəli, olmaz. Jiguli almaq olmur, 06 almaq Endirimdə olmur. eləsək Hə, 3-8 təklifi gəlsə verərik. o qiymətə Hə, də verərik. vermək olar. Hansı rayondadır maşınınız? Bərdə rayonunda. Əlaqə nömrəsini deyərsən. Yaxşı. De. 050 719 15 79. Allah xeyir versin qardaşım. Çox sağ ol, var ol. Siz də Çox sağ olun. Qardaş, xoş gördük sizi Bərdə maşın bazarında. Çox sağ olun. Əminlə bir yerdə gəlmisən maşınınızı satmağa. Bəli, bəli, bəli. Əminin maşındır maşın. Mənim maşınımdır. Sənin maşınındır, Bəli. hə. Və ağsaqqalı nə yaxşı bu istəyə gətirmisən? Bəli. Ağsaqqalı deyirəm, nə yaxşı gətirmisən? Elə ağsaqqal kimi özümdən gətirmişəm. Yox, deyirəm, kişini niyə gətirmisən, onu deyirəm. Yoldaş olmaqdan ötəri. Hə, hə, lap yaxşı. Allah can sağlığı Sağ ol, versin, əmizə də, sizə də. sağ ol, sağ ol. Hansı rayondan gəlmisiniz? Ağqəbət rayon Süni kəndindən. Nə gözəl. 07 maşınınızı satırsınız. Bəli, bəli. Buyurun, məlumat verin. Bilək necə maşındır maşınınız? İli 2003-dür.
4-7 deyirəm, motorda, korobkada, nefrində problem yoxdur. Nə vaxtdan sizinkidir bu maşın? 3-nə yaxındır, noyabrın 17-sində 3 tamam olacaq mənim olduğu. Aformutdurmu, etibarnamədir? Bəli. Öz adınıza? Benim başa öz adımdadır. Texniki baxış, sığorta varmı? Bəli. Alandan sonra xərcləriniz nə olub? Nə düzəltdirmisiniz? Alandan sonra 4 təkər almışam, akkumulyator almışam, motoru yığdırmışam, nə bilim, kanavoy yığdırmışam. Motor 06-dır. Bəli, Nə vaxt yığdırdınız? Adlasa il yarıma yaxın var yığdırmışam. Hazırda yağ azaltması, səsi... Heç nə yox, nə nefrində, nə korobkasında, nə motorunda. Motor yaxşı, korobka yaxşı, diferdə səs yox. Yox. Altında zədə var, Heç nə polunda. yoxdur, bir dənə kürüyü yoxdur. Danqrat yerləri salamaddırmı? Bəli, bir dənə kasmetliyə ehtiyacı var maşının. Peredokda vəziyyət necədir? Superdir, tənqə yığdırmışam. Daş kəsəkli yolda səs eləmir. Bəli. İnamarka Təkərlər- nətəni o da elə. Qardaş deyir, təkərlər yaxşıdır, düz deyir. Bəli. Dəyişilənləri, qapı, krel, kapot. Vallah məndən olandan heç nə dəyişməmişəm. Heç Məndən şübhələnmirsən. qabaq kim dəyişibsə, onu yalan deyirəm. Yəni elə də maşından başım çıxmır. Hazırda kosmetik işi var. Bəli, Kraska bəli. vurulub da əvvəllər. Əvvəldən mən alanda yaxşı idi. İndi mənim imkanım olmadığına görə elətdirə bilmirəm. Kraskalansa daha yaxşı Bəli, olar maşınımız. Ön alın şüşəsində də çatı var. Bəli. Bir dənə də çırtdağı var. Yan şüşələr düymə ilə görünür. Bəli, Düymə ilə. Kamyon mütləq. Qaplan. Şitin üstündə də çuxol var. Bəli. Oturacaqlarda cığıq sök elə bilirəm yox eləmi? Yox. Normaldır. Bəli. Qiyməti neçə deyirsən qardaşım? Qiyməti 2003-də 47-yə deyirəm. 2003 3. çünki 4700-ə də deyirsən. Bəli. Endirim eləsək Endirim verəsən valla münasib qiymətə verəm. 4200. Bəli, verəm. Vermək olar. Bəli. Əlaqə nömrəsini de. 050 421 0921. Ağcabədiyə gəlsin. Ağcabəd rayon Hüsnü kəndi. Adımda Talihdir. Salih qardaş, kəndə gəlsələr qonaqlıq verəsən, hə? Mənim özüm işlə, qonaq Allahın qonağıdır, problem deyil. Deyirəm şəhərdə elə çıxardaq göstərək maşını. Problem deyil. Uğurlar arzu eləyirəm. Sağ ol qonağım, sağ ol. Həmin sağ olun. Allah sizə də can sağlığı versin. Uzun ömür. Sağ olun. Sağ ol. Allah razı olsun. Dəyərli izləyicilər, bu cür 06 maşını gətirmişdi qardaşlar, gedirlər. Sata bilməyiblər deyəsən, görək neçəyə vermişdilər. Qardaş, neçəyə verirdiniz? 6000-ə, ili neçədir? 2000-ci ilin maşını. Hansı rayondan gəlmişsiniz? Ağdamdan. Əlaqə nömrəsi de, birdən istəyən olar. Nömrəniz deyil. De qardaş, de, nömrən. 050 Aha. 981 24 54. Allah yaxşı yol versin. Dəyərli izləyicilər, qardaşımız bu cür 07 maşın gətirib satışa. İndi özü məlumat verəcək, biz də sizlər üçün göstərəcəyik. Qardaş, Allah xeyir versin. Çox sağ ol, var olasınız. 07 maşını. İli 2007, korobka, most, motor yəni idealdır. Dəyişən istəyir bir dənə sol krilo, arxa sağ krilo. Dəyişilənlərini deyirsən. Bəli, hə. Motorxanasını bir aça bilərikmi göstərək? Buyurun. 06-dır da yəqin ki, hə? Bəli. Necədir mühərrikin vəziyyəti? İdeal. Səsi yox, küyü yox. Nə vaxt yığıldığından xəbəriniz var? Xeyir yoxdur, yox. Sizdə nə vaxtdan ümumiyyətcə maşın? 2 ildir. Öz adınızadır yoxsa Xeyir yox. etibarnamə? Davin usta. Etibarnamədir. Vaxtına var, Var, bəli, var. texniki baxışı, sığortası. Hər şey var. Qəşəng. Maşınımızın bir altını da göstərək. Altında vəziyyət necədir? İdeal. Çürüyü, pası, Heç nə yoxdur, heç nə yox. 2007. təkərlər yaxşıdır. Stakərə idealdır. İstəyən əmoğlu da var. 5400. Qardaş, çəkilişə fikir verməyin. Siz maşın alırsınızsa alın. Bu da o birisi təkəri. Alt hissəsi bu cür. Bu maşınımızın arxa oturacağı. Arxa oturacağı elə biləm normaldır, eləmi? Kanonkalar gördüyü xromdur, arjinal magnitofondur. Yəni polno aparaturadır. Qoy gəldik onu da çəkək. Həsabi hər Bu rezini qaldıra bilərsən, altına baxaq dəmirinə görə. Ha, dəmiri Zavasko, yəni rəng dəyilməyib. Örtüdən kolonkalarını da göstərək. Bahalıdır dersin bunlar. Bəli. Dördü də kodudur. Aparat yoxdur, usul Bəli. tel. Usul tel yoxdur. Sıfır yoxdur, yox. Diferi. Tipi super, idealdır. Səs yoxdur ki. Xeyir yoxdur. Altı necədir, polo? Altı idealdır. Zavaskoydur. Çürük pas yoxdur Heç ki. nə yoxdur, xeyir. Danqrat yerləri var. Salamatdır. Maşınımızın təkərləri də yaxşı. İdealdır, salafandan. Dəyişilənlər qapı, krel, kapot. Bir qabaq sokrulu, arxa sakrulu. Dəyişilən onlar Bəli, ikisidir. Kosmetik işləri yoxdur. Xeyir yoxdur.
Maşınımızın şüşələri yaxşıdırmı? Qırıq çat yoxdur. Xeyr, yox. Şüşələri yaxşı. Əllə qalxır yan aynalar? Yox. Əllə. Əllə də, hə. Şitin üstündə bir Biraz, iki yerində hə. çatı var. Var, Oturacaqlar var. yaxşıdır. Salon səliqəli yəni Hə, belə bir dənə yaxşıdır. sürücü tərəfdə süzülməsi var. Qiyməti neçə dedik? 5400. 5400-ə deyirsiniz. 5000 istəyən olsa nə deyək? 5200-ə, 5100 indi danışdan asılıdır. Zəng eləsinlər. Bəli, bəli. Nömrəni deyərsiniz. 070 605 1090. Hansı rayon? Mingəçevir. Uğurlar arzu eləyirəm. Çox sağ minnətdaram. Siz də sağ Var olun. olun. Qardaş Allah xeyir versin. Çox sağ olun. 07 maşınınızı satırsınız. Bəli. Buyurun, məlumat verin. Bilək necə maşındır maşınımız? İli 2004-dür. Motor karovka ideal vəziyyətdə. Mosununda cüzi səs var. Yəni orijinal kolonkalar, orijinal maqnitofon, zavodskoy stenikləri özü. Cüzi xırdapara işləri var, hamısı qiymətdən düşüləcək əgər real alıcı olsa. Nə vaxtdan sizinkidir maşın? Maşın 2 ildir bizdədir. İşdən evə, evdən işlə sürülən maşın olur. Sənədə aformutdan etibarnamədirmi? General indi. Qutarır yenisini alırsınız? Bəli, bəli. Hə, lap yaxşıdır. Hazırda vaxtdan varmı? Bəli, bəli, xeyli təzə keçirilir. Texniki baxışı, sığortası. Bəli, bəli, hamısının vaxtında xeyli var. Alandan sonra xərcləriniz nə olubdu? Alandan sonra xərclərimiz elə böyük xərcimiz olmuyor. Yəni xırdapara işlərdir hamısı. Motorunu yəni yığdırmamısınız? Xeyr, xeyr, öz zavodskoy motoru. 06 motordur yoxsa nə? Xeyr, Niva motorudur. Hazırda yağ azaltması, səsi, Xeyr, xeyr, heç bir problemi yoxdur. karbüratordur mu? Da, karbürator motordur. Karbüratordur. Karabkası necə? Karbkası 5-dir, yəni Atması, səsi. Səsi elə problemi yoxdur, yəni hamısı qaydasındadır, ideal vəziyyətdə. Bir dənə diferdə deyirsiz səs Bəli, var. bəli, dipədə cüzi səs var, o da qiymətdən çıxılacaq. Hansısa bir sürət aralığındadır yoxsa daim olursunuz? Xeyr, daimi. Dəyişmək lazımdır konkret diferi. Altında vəziyyət, polunda. Altında çürüyü zadı heç bir problemi yoxdur, hər şey qaydasındadır. Maşınımızın önündə, pedokunda Təzə yığılıb periyodoku, onda da problem ola bilər. səs-küy yoxdur. Xeyr, xeyr, hər şey qaydasındadır. Danqarat yerləri salamat. Bəli, bəli. Təkərləri necədir? Təkərlər təzə alınıbdı 4 dənəsində. Yəni 2 ayda aldıq, şporlar da üstündədir elə. Qapı, kril, kapot, dəyişən nə var? Xeyr, xeyr, hər şey qaydasında. Yəni vuruq maşın olmuyor. Dəyişən yoxdur yəni, onu Xeyr. demək istəyirəm. Kosmetik işləri var. Xeyr, zavodskoy özü necə gəlibsə elədir. Kraska deyirsiz vurulmur, Xeyr, boyası. vurulmuyor. Şüşələrində vəziyyət necədir? Podyomnik şüşələrdir, yəni asıb bağlanan özü düymə ilə. Yəni Qırığı çatı yoxdur Xeyr, deyirəm. xeyr, qaydasında. Şitin üstündə çatlar var bir neçəsində. Bəli, bəli. Oturacaqlarda vəziyyət necə? Oturacaqlarda hamısı yerindədir, yəni problemi yoxdur. Çırığı söküyü yox. Xeyr, xeyr. No belə də normal maşındır. Qiyməti neçə dedik? Qiyməti 4-6-ya, yəni real alıcı olsa yerində endirim eləyəcəm. Xırdapara 4600-ə işlərdə deyirsiniz. qiymətdən çıxılacaq. 4200-ə istəyən olsa, Mümkündür. əsas o əlaqə saxlasın. Bəli, bəli. Nömrəni deyin də onda. 055 783 41 62. Hansı rayon? Mingəçevir şəhəri. Uğurlar arzu eləyirəm. Çox sağ olun. Siz də sağ olun qardaşım.